vətəndaşlar öz işlərini öz arzularından kənar itirdi işte. Yəni ixtisar halında, müəssisənin bağlanması halında bu kimi hallara deməli istifadə olunur, ödəniş həyata keçirilir. Və bu da sığorta prinsipindən irəli gəldi. Çünki bu bir sığortadır və sığortada da benefisiarın, sığorta olunanın istəyindən asılı hallar baş verməməlidir. Beynəlxalq təcrübədən irəli gələrək bu qanunverici layihəsi bu şəkildə 2018-ci il əvvəlində təsdiq olunmuşdur. Lakin bizim ana təhlillərimiz göstərdi ki, il ərzində çox az vətəndaş işini məhz ixtisar və ya müəssisənin ləğvi və ya öz ərizəsi olmadan itirir və buna görə də bu sığorta ödənişindən yararlanma əmsalı aşağı idi. Buna görə də biz beynəlxalq təcrübəni bir daha araşdırdıq. Bəzi ölkələrdə istisna kimi əmək müqaviləsinin müddətinin bitməsi halda götürüldüyünü nəzərə alaraq bu yeni dəyişikliyi biz əlavə edirik və biz düşünürük ki, əmək müqaviləsi bitdikdə və vətəndaş növbəti 3 ay ərzində iş tapa bilmədikdə onlara da işlikdən sığorta ödənişinin ödənilməsi institutu deməli kifayət qədər genişləndirəcəkdir. Və bizim ehtimalımız odur ki, bu dəyişikliklər qəbul edildikdən sonra il ərzində işlikdən sığorta ödənişindən yararlanan vətəndaşların sayı 20 mini ötəcəkdir. Bu qanunverici dəyişikliyi də artıq dediyim kimi parlamentdə 2 oxunuşdan keçibdir. Bugün 3-cü oxunuşdur. Ümid edirik ki, Milli Məclisdə deputatlarımız bunu dəstəklədikdən sonra bu mexanizm qüvvəyə minəcəkdir və bu da vətəndaşlarımız işsiz şəxslər üçün növbəti bir dəstək mexanizmə çevriləcəkdir.